Salam, dəyərli həmvətənlər, qardaş və bacılar. Bugün yenidən sizinlə görüşə gəlməyimin səbəbi bu gecə, yəni 9-dan 10-una keçən gecə imzalanmış sənəd və ölkədə yaranmış yeni hərbi siyasi reallıq hadisəsidir. Çox çətindir danışmaq, çünki əslində çox böyük bir tarixi mərhələni keçmişik. Dağlıq Qarabağ ətrafındakı rayonlar işğaldan əsasən azad edilib, Dağlıq Qarabağın, nominal Dağlıq Qarabağın, faktik olaraq heç bir hüquqi statusu olmayan Dağlıq Qarabağın ərazisində müəyyən irəliləyişlərimiz var. Belə ki, faktik olaraq Hadrut tamamilə düşməndən təmizlənib, Xocavənddə eyni mənzərədir və Ağdərədə də artıq ordularımız irəliləyirdi. Müharibənin gedişi Qırmızı Bazar ətrafında xeyrimizə yekunlaşmışdı. Ondan sonraki mərhələdə Əsgəran və Xocalıda uğurlu əməliyyatlar keçirilirdi. Faktik olaraq Xankəndi bizim əsgərin nəzarətinə keçirdi. Sırağa gündən, yəni ayın 8-dən, 8 noyabr tarixdən erməni mülk əhalisi Xankəndini tərk etməyə başlamışdı. Şuşanı biz özümüzə qaytarmışıq, Azərbaycan əsgəri Şuşanı sahibləndi və Şuşan Azərbaycanın yurisdiksiyasına qaytardı. Müharibə tamamilə bizim xeyrimizə inkişaf eləyirdi. Əlbəttə ki, bu gedişatda zəhməti olan adamların hamısına dünən mən öz təşəkkürümü bildirmişəm və öz hükümdə qalıram ki, 9 noyabrına qədər olan tarix, 27 sentyabr, 9 noyabr arasında olan hadisələr Azərbaycan xalqının taleyinə, tarixinə qızıl hərflərlə yazıldı, bu bir faktdır. Heç kəs bu faktı dana bilməz. Və təbii ki, biz uzun dövrlər idi ki, işğal olunmuş 7 rayonumuzun qayıtması ilə bağlı, Dağlıq Qarabağın Azərbaycana qayıtması ilə bağlı çox böyük gözləntimiz var idi və şükürlər olsun Allah ki, Azərbaycan ordusu, bugünkü ölkənin siyasi hərbi rəhbəri bu işdə Azərbaycan xalqına uğurlar yaşatdı. Bizi məğlubiyyət sindromundan qurtara bildi və bu hadisələrə görə dünən mən öz təşəkkür payımı ölkənin siyasi rəhbərinə, Azərbaycan zabitlərinə, Azərbaycan əsgərlərinə, bu işdə bizə beynəlxalq dəstək vermiş tərəflərə ifadə etmişəm. Və hesab edirəm ki, bugün gecə baş verən hadisə Azərbaycanı tamamilə yeni bir reallığa daxil edib və bu reallığın qiymətini bugün vermək çox çətindir. Deyəcəm, hansı səbəblərdən çox çətindir. Ancaq gecədən başlayaraq Azərbaycan əhalisi bu müharibəni bitmiş kimi hadisəni səciyyələndirməyə başlayıb. Əhalimiz Bakı şəhərinin küçələrinə axışıb. Əminəm ki, kənd rayonlarımızda da belədir. Əhalimizin böyük əksəriyyəti hal-hazırda Şəhidlər Xiyabanının qarşısına toplanıb, şəhidlərə ehtiram ifadə etmək üçün. Öz-özlüyündə çox möhtəşəm hadisədir. Ancaq dünən gənc baş vermiş hadisə, imzalanmış hələ saziş deyil, razılaşma mənim bir qədər narahatlığıma səbəb olub. İndi bu narahatlığımın detallarını izah edəcəm və hələlik imzalanmış sənədə tam olaraq qiymət verməyə tələsmədən baş vermiş hadisənin, imzalanmış sənədin nələrə gətirib çıxara biləcəyini sizinlə bölüşməyə çalışacağım. Çünki cəmiyyətin bu bilgiləri əldə etməsi üçün çox böyük zərurət var. Cəmiyyətin bir hissəsi durmadan zəng edir, partiya üzvləri narahatdırlar, tərəfdarlarımız narahatdırlar. Ölkənin ziyalı adlanan təbəqəsi hadisəyə sona qədər qiymət verəmir. Bu da təbiidir. Təbii ki, gənclərimiz də digər siyasətdə mütəmadi olmayan qeyri-peşəkar insanlarımız da bu hadisənin nədən ibarət olduğunu qiymətləndirə bilmir.
Mən çalışacağım öz baxış bucağımı sizinlə bölüşüm. Bu insanlarımızın o şadyanalığına, bayramına xələl gətirmədən bu hadisələri qiymətləndirim. Mən başa düşürəm ki, sabah birisi gün əhalinin bu qələbə əhval-ruhiyyəsi dəyişdikdən sonra insanlar nəyin baş verdiyini soruşmağa başlayacaqlar. Və bu soruşmanın, bu sorğuların cavabı da məhz siyasətçilər tərəfindən verilməlidir. Təbii ki, Azərbaycan iqtidarı birinci şəxsi təmsalında bu sənədi imzalayıbsa, bu sənədi qələbə sənədi kimi təqdim etməyə çalışacaq və əhaliyə bunu qələbə hadisəsi kimi qəbul etdirməyə təşəbbüs göstərəcək. Təbii ki, ölkə bir mənalı deyil, ölkədə siyasi baxışları fərqli olan hadisələrə müxtəlif bucaqlardan baxan tərəflər var. Onlardan da biz bu Vətəndaş və İnkişaf Partiyası olaraq bu təbəqəyə aid olan siyasi təşkilatıq. Bütün Azərbaycan ictimaiyyəti gördü ki, mən 27 sentyabra qədər olan dövrdə hakimiyyəti nə qədər ciddi tənqid edirdimsə, hakimiyyətin çatışmazlıqlarını faktlara söykənərək ifadə edirdimsə, 27 sentyabrda fəaliyyətimi dayandırdım və faktik olaraq bu ictimaiyyət qarşısında öhdəliyi götürürəm ki, müxalif olaraq siyasi fəaliyyətimi bərpa edirəm. Çünki Prezident Əliyevin imzaladığı sənəddən belə bəlli olur ki, müharibə dayandı. Və hüquqi olaraq dünən imzalanmış sənəd Azərbaycan tərəfinin hərbi əməliyyatları dayandırması ilə nəticələndi. Bu baxımdan mən öz üzərimdən müharibə dövründə hakimiyyətə verməli olduğum dəstəyi, mənəvi dəstəyi, siyasi dəstəyi, hüquqi dəstəyi dayandırmaq üçün tam olaraq mənəvi haqqa malikəm. Xüsusən bu sənəd imzalandıqdan sonra mən bu hadisəyə qələbə kimi yanaşanların hisslərinə hörmət eləyərək, hörmət nümayiş elətdirərək öz fikirlərimi bu sənəddən bağlı bölüşmək istəyirəm və Azərbaycan ictimaiyyətini bizi gözləyə biləcəyi narahatlıqlardan məlumatlandırmaq və üzərimə düşən borcu, siyasətçi borcunu cəmiyyət qarşısında icra etmək niyyətindəyim. Faktik olaraq bu dünən sənədin gecə imzalanması Azərbaycan ictimaiyyətində mütləq narahatlıq yaratmalıdır. Dediyim kimi, bütün cəhbələrdə, bütün istiqamətlərdə Azərbaycan ordusunun üstünlüyü olduğu şəraitdə birdən-birə bizim bu əməliyyatları belə bir tərəfli qaydada dayandırmağımız və o sazişdə, hansılar haqqında ki, indi danışacağım, nəzərdə tutulan müddalara Azərbaycan iqtidarının birinci şəxsinin, Azərbaycan Respublikası Prezidenti və Ali Başkomandanın imza atması mənim üçün biraz qaranlıq qalır. Çünki müharibənin gedişatı şəraitində üstünlüyə malik olan tərəf heç bir halda bu sənədə imza atmamalı idi. Mənim fikrim belə də ola bilər, mən yanılıram. Ancaq mən öz fikirlərimi bölüşmək haqqına malikəm, öz fikirlərimi ifadə etmək haqqına malikəm. Bütün bu məsələlərdə hörmətimi ifadə eləməklə yanaşı, bu hissi yaşayan insanlara mən öz başa düşdüyümü, öz hüquqlarımı əlimdə saxlayaraq, öz adımda saxlayaraq bugün bu fikirləri ifadə etməyə borcluyam. Azərbaycan ictimaiyyəti bizim də məsələyə münasibəti bilməlidir. Ona görə də sizlərə müraciət edərək onu demək istəyirəm ki, mənə görə dünən gecə imzalanmış sənəd tam olaraq döyüş meydanındakı reallığı əks etdirmir. Bu sazişin müddalarına görə artıq 2000 nəfərə qədər rus əsgəri Azərbaycan ərazisinə daxil edilməlidir. Artıq onlar gəlməyə başlayıblar. Dünən gecədən, bu gün gecədən saat səhər 6-dan İL-76 təyyarələri artıq Rus Ulyanovsk hərbi hissəsinin əskərlərini Azərbaycan ərazisi hesab edilən Dağlıq Qarabağa, nominal olaraq mən bu ifadəni işlədirəm, Dağlıq Qarabağda təmas xəttinə daxil edilməyə başlayıblar. Və bu o deməkdir ki, 30 ildən sonra əgər Dağlıq Qarabağ azərbaycanlılar tərəfindən Azərbaycan ərazisi hesab edilirsə, bu o deməkdir ki, 30 ildən sonra Azərbaycan ərazisinə rus qoşunları qayıtdılar. Kim buna sevinirsə, mən buna sevinmirəm. Və hesab edirəm ki, bu faktdan sonra, hətta bu faktın özündən sonra belə Dağlıq Qarabağın statusu Abxaziyanın, Asetiyanın, Nestriyanı əyalətin, Kırımın və Pridnistroviya, daha doğrusu Donbasın vəziyyətindən heç nə ilə fərqlənmir. Fərqlənməyəcək də.
Çünki Rus siyasətçiləri deyirlər ki, harada Rus qoşunları varsa, ora bizim torpaqlarımızdır. Bu, daha başqa bir problem yaradır. Müqavilənin tələblərinə görə Azərbaycan və Ermənistan qoşunlarının təmas xəttində bu qüvvələr yerləşdiriləcək və faktik olaraq biz bundan sonra Dağlıq Qarabağ arasında baş vermiş problemlərə məhz Rus qoşunlarının icazəsi ilə müdaxilə etmək imkanına malik olacaq. Mən bu məsələnin kökündə yanlış olduğu qənaətindəyəm və hesab edirəm ki, Azərbaycan Respublikasının təmsilçisi bu sənədə imza atmamalıdır. Mən bilmirəm pərdə arxası hansı məqamlar mövcuddur. Əgər bizim məqsədimiz torpaqları geri qaytarmaq idisə, əgər bizim prezidentimiz ifadə edirsə, bizi heç kəs dayandıra bilməz, biz sona qədər torpaqlarımızın azad olunması istiqamətində mübarizə aparacaq kimi bəyanatlar var idisə, dünən imzalanmış sənəd tamamilə bunun əksini olan sənəddir. Düzdür, bizə bu məsələlərin müddaları sırasında Kəlbəcərin, Laçının bir hissəsinin, Ağdamın döyüşsüz və itkilərsiz qaytarılması ilə bağlı bir aldadıcı müddalar da var. Məgər Laçında deyildi mi Azərbaycan əskəri? Məgər Ağdamda olan erməni kontingenti o qaynar torbaya düşmək ərəfəsində deyilmi? Mühasirəyə düşmək ərəfəsində deyildimi? Murov bizdə deyildimi? Kəlbəcərə gedən Ermənistandan yol bizim nəzarətimizdə deyildimi? Yəni, onsuz da biz torpaqlarımızın geri qaytarılması ilə bağlı işləri görürdük. Və birdən-birə bunları mükafat kimi Azərbaycanda Azərbaycana təqdim olunurmuş kimi müqavilə müddasında əks elətdirmək mənə elə gəlir ki, bu bir qədər aldadıcı manevrdir və Azərbaycan ictimaiyyətinin diqqətini başqa səmtə yönətməyə təşəbbüsdür. Bu o deməkdir ki, bu imzalanmış sənəddə əks olunan müddalarla bundan sonra Azərbaycan Dağlıq Qarabağ ərazisinə girmək üçün Rus qoşunlarının icazəsini almalıdır. Bizim vətəndaşlar orada yerləşilməsi üçün Rus qoşunları onların toxunulmazlığına cavabdehlik daşıyacaq. Yenidən 366-cı polk, Xocalıda qırğın törətmiş polk Azərbaycan ərazilərinə qayıtdı. Bu alay Azərbaycana lazım deyildi. Yəni, biz unutduqmı 20 yanvarda Rus əsgərinin Azərbaycanda törətdiyi qətliyamı? Mən unutmamışam. Azərbaycan cəmiyyətinin bir hissəsi unutmayıb. Mən hesab edirəm ki, bu riskli qərardır. Mən hesab edirəm ki, bu Azərbaycan torpaqlarının bir hissəsinin işğal olunması deməkdir. Və mən hesab edirəm ki, Rus qoşunlarını sonra buradan çıxartmaq biz üçün çox mürəkkəb və çətin olacaq. Həm də mən anlaya bilmirəm. Azərbaycan Respublikasının parlamentinin icazəsi olmadan, prezidentin imzası ilə başqa dövlətin qoşunlarının Azərbaycana gəlməsi nə dərəcədə qanuna uyğundur və bizim qanunlarımızda əks olunmuş müddalardan irəli gələn addımdır. Ya biz bunu işğal faktı kimi təsdiq etməliyik, ya da ki biz bunun parlamentin icazəsini masamızın üzərində görməliyik. Azərbaycanda bir nəfərin başqa kənar qüvvələrin qoşunlarının Azərbaycan ərazisinə gəlməsinə razılıq verməsi mənim fikrimcə qanundan kənar addımdır. Bu yol verilməz addım idi. Əlbəttə ki, biz bu günləri qayıtmış rayonlarımızın müqabilində şənlik etməli və bu şənlik etməyə mənəvi haqqımız da var. Amma biz bir qədər düşünməliyik ki, bu hadisələr bir qədər dəyişəcək. Biz düşünməliyik ki, Azərbaycanda vəziyyət bir müddətdən sonra başqa məcraya yönələ bilər. Biz bunların hamısını düşünməliyik. Biz bunların hamısını düşünərək bu addımları atan zaman Azərbaycanı qarşıda nələrin gözlədiyini fərqində olmalıyıq. Mənim fikrim belədir. Mən hesab eləyirəm ki, bu sənəd dörd tərəfli qaydada imzalanmalıydı. Çünki Azərbaycan tərəfi əvvəldən özünün dediyi kimi 2+2 formatında olmalı və Türkiyə burada masanın ətrafında əyləşməliydi. Amma biz bilirik ki, Türkiyə ilə bağlı bir dənə də olsun açıq müddəa əksini tapmayıb həmin imzalanmış sənəddə. Türkiyə ilə bağlı bir ifadə belə yoxdur. Münaqişənin tənzimlənməsi mərkəzinin yaradılması haqqında müddəa var 5-ci bənd. O 5-ci bəndin istənilən kimi şərh olunması mümkündür. Ona görə də mən hesab edirəm ki, biz irəli gedən qərarlar qəbul etməməliyik. Hadisələr hara gətirib çıxara biləcək o məsələni gözləməliyik bir qədər.
Türkiyənin reaksiyasını gözləməli, rəsmi reaksiyasını və mənim özüm üçün qaranlıq olan bəzi məqamlar var ki, o məqamlara aydınlığın gətirilməsinə çox böyük zərurət var. Dəyərli qardaş və bacılar, mən başa düşürəm ki, Azərbaycan çox mürəkkəb şəraitdədir. Mən qəbul edirəm ki, Azərbaycan iqtidarına müəyyən təzyiqlər var. Bəlkə də müxalifət olaraq bu məsuliyyətdən kənar tərəf kimi, bu məsələləri nəzərə almamaq kimi bir bizim lüksumuz var, bizim bir rahatlığımız var. Amma bütün bunlara baxmayaraq, biz hamımız iqtidarlı müxalifətdir, Azərbaycan xalqının gələcək taleyinə məsuliyyət daşıyırıq. Və heç kəs bir tərəfli qaydada, heç kəs şəxsi qərarı ilə bu cür taley yüklü məsələlərə qərar verə bilməz, addım ata bilməz. Mən belə düşünürəm. Rus qoşunlarının, başqa dövlətin qoşunlarının Azərbaycan ərazisinə gəlməsi artıq Azərbaycan qanunlarının pozuntusudur. Və mən bilmirəm hansı təzyiq altında atılıb bu addım, mən bilmirəm hansı ideoloji tezislərindən atılıb bu addım, ancaq mən buna narazılığımı və ifadə edirəm. Düzdür, məsələnin sonuna qədər izah olunması bir qədər çətinliydi bu günləri, hələ sonuna qədər məlumatları vermək olmur, sonuna qədər bu məsələlərdə qərar qəbul etmək olmur. Ancaq hər halda görünən oldu ki, çox məsuliyyətli və qanunlarımıza, maraqlarımıza o qədər də uyğun olmayan bir addım atılıb. Yəqin ki, bir neçə gündən sonra mən daha ciddi, daha əsaslandırılmış, daha düzgün hesab edildim, mövqədən çıxış edəcəm. Amma bu günləri artıq mən narahatlığımı ifadə edirəm və bu narahatlığı ifadə etməkdə məqsədim ondan ibarətdir ki, Azərbaycan iqtidarı Azərbaycan xalqı ilə bu məsələni məsləhətləşsin. Necə ola bilir ki, biz müharibənin gedişatında düşmənin əzilməsi üçün 50 partiya bir araya gələrək düşmənə öz milli həmrəliyimizi nümayiş etdiririk, amma ondan da taleyi yüklü məsələnin Rusiya kimi nəhəng bir dövlətin qoşunlarının Azərbaycan ərazisində buraxılması haqqında bir tərəf qərar verir. Belə olması nə dərəcədə ədalətlidir? Hanı bəs bizim milli həmrəliyimiz? Bəlkə milli həmrəliyə ilə iqtidar partiyasının yalnız öz maraqlarına xidmət eləyən zaman lazım olur. Yerdə qalan qərarların qəbulunda ancaq tək başına qərarları qəbul edir bu iqtidar. Təbii ki, mən bu sözləri deməyə mənəvi haqqa malikəm. 27 sentyabrdan bugünə əlimdən gələn kömək eləmişəm iqtidarın. Nə gücüm daxilində olub etmişəm. Və etməkdən də peşman deyiləm. Etməkdə də haqlı olmuşam. Çünki düşmənin əzilməsi vaxtında İlham Əliyevə dəstək vermək lazım idi. Mən bu dəstəyimi ifadə eləmişəm. Ancaq bu bir qədər yoldaşlıqda düzgün qərar deyil. Bu siyasi məsələlərdə, bu taleyüklü məsələlərin qərarı zamanı Azərbaycanın siyasi müxalifətinin də mövqeyi öyrənilməli idi. Azərbaycan cəmiyyətinin mövqeyi dəyərləndirilməli idi. Belə qərarlar gecələr qəbul oluna bilməz. Kollegial qərarlarsız ola bilməz bu cür qərarlar. Bu baxımdan mən hesab edirəm ki, növbəti mərhələdə, növbəti günlərdə hakimiyyət mütləq təcili surətdə məsləhətləşmələr keçirməlidir. Və İlham Əliyev ona olunan təzyiqlərin nədən ibarət olduğunu cəmiyyətlə bölüşməlidir, onun məsuliyyətini cəmiyyətlə bölüşməlidir. Azərbaycan cəmiyyəti nələrin baş verdiyindən məlumatlı olmalıdır. Bu bizim haqqımızdır, bu bizim vətənimizdir və bu ölkənin şəhid verən insanları Azərbaycan vətəndaşlarıdır. Minlərlə şəhidimiz var bu müharibədə. İstəyir 90-lar olsun, istəyir indi. Axı bu şəhidlər Azərbaycan xalqının qurbanlarıdır, müstəqilliyimiz uğrunda, yolunda. Axı bu adamların, bu millətin fikri, mənafeyi, maraqları, mövqeyi nəzər alınmadan bu cür qərarların qəbul edilməsi tarixi baxımdan çox yanlışdır. Bu mənim fikrimdir, bu mənim mövqeyimdir. Hər bir şeyə hörmətlə yanaşaraq, hər bir addımı qiymətləndirərək bu dünən imzalanmış sənədə şübhə ilə yanaşıram və bu şübhələmi yaxın günlərdə daha ətraflı, daha çılpaq şəkildə ifadə edəcəm. Biz Gəncə atəşindən sonra, Bərdə atəşindən sonra yenə də mi ermənilərlə yaşamaq məcburiyyətindəyik, yoxsa başqa bir daha təhlükəli məqam var? Bəlkə ermənilər, ruslar bu torpağı bir tərəfli qaydada Azərbaycandan aldılar. Nəyə görə Azərbaycanın qəlbindən, ürəyinin ortasından Laçın
5 kilometr enində olan dəhlizi keçməlidir və bu müqavilədə göstərilməlidir ki, bu Ermənistanın dəhlizidir, Ermənistana məxsus olan dəhlizdir. Nəyə görə belə olmalıdır? Nəyə görə bunun müqabilində Naxçıvanla Azərbaycan arasında ekvivalent belə bir dəhlizin yaradılması haqqında qərar qəbul edilmir? Nəyə görə? Bu suallar havadadır. Bu suallar cavab axtarır. Mən də sual edirəm. Sabahları Rus qoşunları Azərbaycan hərbi qüvvələrini bizim Xocavənddə əldə elədiyimiz üstünlükdən, Hadrutdan, Ağdərədən çıxarmayacaq mı? Mən deyirəm, çıxaracaq. Sipanakert adlanır müqavilədə Xankəndi şəhəri. Bu hər şey deyir bu məsələnin ətrafında. Deməli, Rus qoşunları bir tərəfli qaydada həmin ərazilərdə muxtariyyətin olmasını təsbit edəcəklər o perimetrə yığılmaqla. Bizim insanlarımız necə qayıdacaq Şuşaya? Bizim insanlarımız necə qayıdacaq Xankəndiyə? Necə qayıdacaq Xocalıya? Necə qayıdacaq Malıbəyliyə? Yeni soyqırımlar bizi gözləmirmi gələcəkdə? Kim buna zəmanət verir? Kim zəmanət verir ki, 366-cı polkun etdiklərini daha indi yerləşmiş qoşunları həyata keçirməyəcək? Kim buna zəmanət verir? Bunun zəmanəti yoxdur. Mən əminəm ki, İlham Əliyev də buna zəmanət verə bilməz. Ona görə də bu məsələdə nə bu cür aşırı dərəcədə şadyanalıq etmək lazımdır, nə də aşırı dərəcədə baş verən hadisələri qiymətdən ucuzlaşdırmaq lazımdır. Çox böyük hadisələr baş verib 27 sentyabrdan bugünə. Mən Azərbaycanın 7 Lissabon sammiti tələsinə düşməsini istəmirəm. O vaxtı da Azərbaycan iqtidarı Lissabon sammiti deyib küçələrdə meydan sulayırdı. Xanış danışırdı, Rasim Daşdəmirov danışırdı, kimlər danışırdı, meydan sulayırdılar. Lissabonun sammit şəhəri deyirdilər. Bu qələbə yeni Lissabonun sammit şəhəri olmayacaqmı? Mən Azərbaycanın tək tərəfli qaydada Türkiyəsiz bu müqavilələrə qoşulmasının tərəfdarı deyiləm. Ona görə də bir neçə gün gözləyək. Türkiyə rəsmlərinin mövqeyi bizim üçün aydınlaşsın. Türkiyə dövlətinin, Türkiyə hərbi hissələrinin bu müqavilədə nəzərdə tutulmayan, müqavilədə əksini tapmamış iştirak formaları haqqında cəmiyyətin məlumatı və xətircamlığı olsun. Ondan sonra bir daha mən bu məsələləri qiymətləndirəcəm və bu günləri açıq şəkildə narahatlığımı ifadə edirəm və bugünkü bayramı qeyd edən azərbaycanlıların bayramını bölüşməyimlə yanaşı, narahatlığımı da ifadə edirəm ki, bu müqavilə Azərbaycan üçün yeni fəlakətlərin başlanğıcı sənədi ola bilər. Düzdür, bizdə sona qədər məlumatlar yoxdur. Arzu edirəm ki, belə olmasın. Arzu edirəm ki, Azərbaycan öz yurisdiksiyasını bütün Dağlıq Qarabağ ərazisində təsbit eləyə bilsin, bərqərar eləyə bilsin. Ancaq dünənki sazişdən sonra hüquqi baxımdan o sənəddən irəli gələn reallıqlara görə mən bu işi çox çətin və mürəkkəb görürəm. Tək mən yanılım, tək mən səhv edim, tək mənim gəldiyim qənaət yanlış olsun, amma bunun yanlış olmama ehtimalı da kifayət qədər yüksəkdir. Ona görə də mən sizi səbirli olmağa çağırıram, mən sizi geri qayıtmış ətraf rayonların qayıtması ilə bağlı bayramları qeyd etməyimizi alqışlayıram, ancaq biraz dozalanmış olmalıdır, əndazəli olmalıdır və biz unutmamalıyıq ki, Azərbaycan əsgəri hələli Şuşada, Xocavənddə, Qırmızı Bazarda, nə bilim, Ağdərədə, Kəlbəcərdə hələ də döyüş verir. Bunu unutmamalıyıq. Unutmamalıyıq və bu qaydan torpaqlar kiminsə lütfü deyil. Azərbaycan əsgərinin axıtdığı qanın bahasınadır. Mən əsgərin və zabitin qarşısında bu döyüşlərdə şərəflə çıxış eləmiş Azərbaycanlılar qarşısında baş əyirəm, onların bu qəhrəmanlığına görə təşəkkür edirəm, minnətdarlığımı bildirəm, o gün olsun biz tam və bütöv qələbəni qeyd edirik. İnanıram ki, günlərin birində bu da olacaq. Azərbaycan iqtidarında olan adamların gücü buraca çatırsa, bu o deməkdir ki, növbəti iqtidar Azərbaycanın torpaqları tam olaraq bərqərar edəcək. Ola bilər kiminsə gücü haracansa çatır. Ola bilər kimlərsə hansısa müqaməti qıra bilmirlər. Ola bilər dünya ictimaiyyətinin və yaxud da ki, qonşu dövlətlərin hansısa maneçilikləri var. Hansısa səbəbdən. Mən inanıram ki, haçansa Azərbaycan ordusu ərazi bütövlüyümüzü bərpa edəcək, necə ki, bugünə qədər apardığı müharibədə rəşadətli olduğunu təsbit etdi, sübut etdi. Kimin gücü bura qədər çatıbsa onlara təşəkkür edirik. Bundan sonraki məsələlər yenə də millətin ixtiyarında olmalıdır. Millətin müəyyən elədiyi iqtidar torpaqlarımızı tam olaraq azad etməlidir. Və inanıram ki, azad edəcək. O günlərin ümidi ilə sizinlə sağollaşıram, təşəkkür edirəm, diqqətinizə görə minnətdaram.